Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhər Ağpark yaşayış kompleksində dubleks 4 otaqlı əla təmli bir mənzil çəkib təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 150 kvadratdan ibarət. 3 yataq otağı, 1 geniş qonaq otağı, 1 iri mətbəxdən ibarətdir. Birinci və ikinci mərtəbələr 74 kvadratdan ibarət olmaqla 4 və 5-ci mərtəbələr sayılır. Mənzilimizin qonaq otağıdır. Mənzildə bəzi əşyalar qalır. Şəxsi yaşayış üçün ideal şəkildə tam kapitalni təmir olmuş mənzildir. Mən bu mənzili bir müddət bundan qabaq çəkmişdim, amma mənzilin qiymətində müəyyən qədər endirim olduğu üçün təkrar çəkiliş edirəm. Mənzilimizin əsas giriş qapısıdır. Qonaq otağını çəkib sizə təqdim elədim. Burada yerləşir mənzilimizin sanitar qovşağı. Təmir səviyyəsinə diqqət yetirirsiniz. Bütün istifadə olunan materiallar, hər bir təmir materialı, bahalı materiallardan istifadə olunub. Burada geniş bir mətbəxdir. Mətbəximiz həddindən artıq iridir. Baxın, girişdə sağ tərəf bu şəkildə mətbəx yaradılıb. Yəni bu 4-cü mərtəbədir. Buranın mən sizə qonaq otağını çəkib təqdim elədim. Burada da yerləşir. Qonaq otağı, mətbəxin baş tərəfində oturmaq üçün belə bir studiya tipli yer hazırlanıb. Bundan əlavə 3 yataq otağı var. Bütün yer döşəmə istipoldan ibarətdir. Qalxaq 2-ci mərtəbəyə. 2-ci mərtəbədə 3 geniş yataq otağı var. Bir daha qeyd edirəm, Xırdalanda Ağpark yaşayış kompleksində 4 və 5-ci mərtəbələr olmaqla dubleks mənzildə ümumi sahəsi 150 kvadratdan ibarət. Yəni bazar qiymətindən və təmir qiymətindən qat-qat aşağı qiymətə təklif olunur. 2-ci mərtəbəyə qalxdıqda burada bizim bir yataq otağı, tam əla təmir olunub. Qiymət çox bir münasib qiymətdir. Videonun sonunda qiyməti qeyd edəcəm. Burada isə 2 ayrı yataq otaqlarıdır. Bu bir uşaq yataq otağı. Burada solda İkinci uşaq yataq otağı. Deməli, evimizin satış qiyməti 119.000 manatdır. 150 kvadratdan ibarət dubleks mənzildir. Satış qiyməti 119.000 manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olunacaq. Burada isə 2-ci mərtəbənin sanitar qovşağıdır. Evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, aşağıda bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Kanala abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.